Bəzən mənə belə suallar verirlər ki, mənim mən insanları dəvət edə bilmirəm. Neçə müddət buradasan sualındır sənə? Neçə müddət buradasan, nə etmisən? Ümumiyyətlə konkret sənin beynində o necə deyim? Portret var mı? Yəni kimi sən komandada görmək istəyirsən? O səndə var, sən uşaq kimi konkret bilirsən bu kimdir? Bu uşaqdır 17 yaşlı, bu 15 yaşlı uşaqdır, yoxsa bu artıq anadır, bu nə bilim tələbədir. Kimi sən görmək istəyirsən komandada? Kimi sən komandaya dəvət edirsən? Bu bir. İkincisi, sən özündə əminsənmi? Yəni mən də o qədər əmin deyildim bura qoşulanda təbii ki, amma əgər səndə şübhələr var beynində, sən özün inanmırsan, nədən danışırsan, hara dəvət edirsən insanı? İnsanlar gəlməyəcək komandaya. Sən özün ürəkdən sevməlisən imkanlara, ürəkdən inanmalısan bu imkanlara və istəməlisən. O alov varsa ürəyində, insanlar gələcək. O alov sönürsə, o insanlara görə, kim ki sənə yox deyir, komanda necə yıxıla bilər, insanlar sənə necə əmin ola bilər, insanlar sənin dalınca necə gedə bilər, əgər sənin ürəyində o alov yoxdursa. İnsanlar güclü insanların dalınca gedir, liderlərin dalınca gedir. Və əgər səndə o inam yoxdursa, şübhələr varsa, ilk öncə bununla, necə deyim, bununla işlə, öz üzərində işlə, bunları yox elə, daha sonra çox istəklə, motivasiyaya dolu get insanlara hə de. Yox deyirlər, eybi yox, 100 dəfə, 1000 dəfə yox eşitsən, bu sənə təcrübə verəcək və bu sənə minlərlə hə gətirəcək komandaya. Ona görə birinci səbəb əsasən insanın ürəyində olur. O şübhəlidir, o inanmır, o insanın təsirinə düşür, kiminsə yoxuna görə həvəsdən düşür. Etməyin belə, qətiyyən etməyin belə. Bu normal haldır. Prosta öz üzərində işləyin, xanımlar. Öz üzərində işləyin, əmin olun özünüzdə bu imkanlarda. Və həvəsdən düşürsünüzsə, sual verin özünüzə. Məni nə həvəsləndirir? Mənə motivasiya nə verir? Mən nə üçün buradayam? Uşaqlarınıza baxın. Gözəl həyat onlar üçün bəhs etmək istəyirsiniz. Çalışın. Siz daşlar daşımırsınız bu biznesdə qızlar. Siz biznesi qurursunuz evdə, çox gözəl biznesi qurursunuz həqiqətən. Və siz tək öz həyatınızı yox, dəvət edən insanların, komanda üzvlərinin həyatlarını dəyişirsiniz. Və bura qoşularaq qarşıdakı duran insanı düşünün. Mən nə edim ki, bunun həyatı dəyişsin? Təbii ki, o özü istəməlidir. O istəmirsə, buraxın o insanı. Dalınca getməyin bu insanın. Yəni, getsin, istəmirsə getsin. Heç kimin dalınca biz qaçmırıq. Biz işləyirik o insanlardan. Kim işləyir, kimə lazımdır. Ona görə bu qədər qızlar, bu qədər. Çox sadə. Burada sir yoxdur. Sir yoxdur. Uğurun siri yoxdur ki, bu nə edir ki, burada uğur qazanır? İstək, inam, səbir, çalışmaq. Bu qədər.